Aydın müəllim dedi ki, sənin nəsil və əcabətüvə lənət olsun. Mənim bir qardaşım şəhid olur. Mən şəhid anı çəkməyə şəxsən utanıram. Şəhid mənim tək şəhidimdir, şəhidimdir. Şəhid bu elin, bu obanın, bu vətənin şəhidi. Deməli, mənim şəhidimin də, rəhmətə gedən şəhid anasını da, atasını da bu adam təqdir etdi. Kanalımıza müraciət edən Göyçay rayon sakini Elnur Rəhimli bildirir ki, Göyçay rayon məşğulluq idarəsinin müdiri Məmmədağa adlı şəxs onun üzərinə hücum edərək onu təhqir edib. Əlavə edir ki, Göyçay rayon mərkəzi parkı və bununla yanaşı Heydər Əliyev adına olan park susuzluqdan məhv olmaq üzrədir və elə ağacların suvarılmasını istədiyi üçün Məmmədağa adlı şəxsin hücumuna məruz qalıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Elnur Rəhimli Göyçay rayonunda yaşayıram. Mənim şikayətim rayonda məmur öz başlanıqlarına qarşı idi. Bugün rayonun deməli rayona məşğulluq idarəsində yeni təyin olunan hansısa bir 2 ay yaxını təxmini mən deyirəm. Təyin olunan Məmmədağa adında müdür mənim üstümə hücum elədi. Nəyə görə üstümə mənim hücum elədi? Parkda ağaclar susuzluqdan quruyur. Göyçay rayonunun mərkəzi parkı, özlə Heydər Əliyev adına mərkəzi parkdır. Həmən ağaçda, həmən parkda mən 3 ilə yaxındır ki, yayda ağaçları sulayıram, yaşıllığı sulayıram. O, oranın deməli, sayğacına blon vurulmuşdu. Həmən sayğacı mən mübarizə apardım. Keçən il sayğacın blonu mən açdırdım. Və dedim ki, bu ağaçları sulamaq mənim boynumadır. Gətin şılanq verin, sulayacağım. Gətdilər, 2 yerə şılanq verdilər. Mən 2 dənə ərazini, qalan digər ərazini özləri sulayırlar. 2 dənə böyük bir ərazini mən şəxsən sulayıram. Ətrafımda o yaxşı insanların köməyi ilə, bir neçə insanların köməyi ilə sulayırdım. Deməli, yolun, mərkəzi parkın yolun sol tərəfindəki harada bir məsafə çox böyükdür. Harada orada 300-dən çox ağaç var, yaşıllıq güllər var. Həmən əraziyə ayda bir dəfə su dəyib, su veriblər, ya vermiyiblər. Özə maşınla. Bir maşın, 5-6 tonluq maşını gətirirlər. O boyda 300-ə yaxın ağacı yalandan su ilə sulayıb çıxıb gedirlər. Mən bundan ötəri çəkiliş etdim və Facebook səhifəsində paylaşdım ki, belə vicdansızlıq olmaz. Burada ağaclar susuzluqdan quruyur və güllər quruyur. Heç olmasa bura gətirin, su verin. Çəkiliş də var. Ağacların necə solmağı, necə qurumağı haqqında çəkiliş etmişəm. Ona görə bugün parkda deməli, cibillik təmizlənmir. Bu haqda çəkilişlərim oldu. Bugün deməli gəlib tökülüşlər parka, başladılar parkda zibili yığışdırmağa, xəzəli yığışdırmağa və otları bişməyə. Mən Məmmədağıya yaxınlaşdım. Deməli, dedim ki, parkın obisi tərəfi, sol tərəfdəki ağaçlar sulanmır. Bax, bu tərəf sulanır. Deyil, sən nəyə yalan danışırsan? Mən dedim, yalan deyənə lənət olsun, sənə lənət olsun. Bu qayıdıb mənə dedi ki, sənin nəsil və əcabətüvə lənət olsun. Onun bu sözün mən çəkmişəm. Çəkib və Facebookda da paylaşmışam. Deməli, bu adam mənim ölənlərimə və sağ qalanlarıma lənət oxuyur. Mənim bir qardaşım şəhid olur. Mən şəhid anı çəkməyə şəxsən utanıram. Şəhid mənim tək şəhidimdir. Şəhid bu elin, bu obanın, bu vətənin şəhididir. Şəhid bu vətən yolunda, bu millət yolunda şəhid olub. Deməli, mənim şəhidimin də rəhmətə gedən şəhid anasını da, atasını da bu adam təhqir edir. Daxili İşlər Naziri Cənab Vilayət Eyvazov, sizə müraciət edirəm. Mənim həyatım deməli təhlükə altındadır. Bu adam kimdir ki, mənə deyək ki, sənin başı nə oynayasınsan? Bu adam kim olasıdır ki, mənim ölənlərimə lənət oxuyur? Əl çəkməyəcəm bu işdən. O məmur mənim ölənlərimə, sağ qalanlarıma lənət oxuyursa, gəlib məndən üzr istəməlidir. Məndən üzr istəməyincə mən ondan əl çəkən deyiləm. Mən sabahdan başlayacağım, aclıq aksiyası edəcəm. Ta ki, bu haqqıma çatmayana qədər.